Hərbi xidməti müvəffəqiyyətlə başa vurmuş gənclər və şəhər rəhbərliyi əvvəlcə ümummilli lider Heydər Əliyevin şəhər icra hakimiyyəti binasının qarşısında ucaldılmış abidəsi önünə gül çiçək düzüb xatirəsinə ehtiramla yad ediblər. Daha sonra müddətdən artıq hərbi xidməti başa vuranlarla görüş çay süfrəsi arxasında davam edib. Tədbirdə şəhər rəhbərliyi, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şəki rayon şöbəsi və ictimaiyyət nümayəndələri də iştirak edib. Çıxış edənlər gəncləri bu çətin və şərəfli yolu uğurla başa vurduqlarına görə təbrik ediblər. Şərəfli vəzifə olan əsgəri borcunuzu şərəflə yerinə yetirib, ailələriniz üzərinə gəldiyinizə görə sizi təbrik edirəm. Valideynlərinizə gözləriniz aydın olsun deyilir. Hərbi xidmət dövründə fərqlənən gənclərə hədiyələr təqdim olunub. Görüşdə gənclərlə gələcək planları barədə səmimi söhbətlər aparılıb, onlara gələcək fəaliyyətlərində köməklik ediləcəyi vurğulanıb. Pərvanə Mustafayeva, Kəmal Elyas qızı, Xəyal Əsabəlzadə, Şəki.